baş çektiği yerlerden razı kalan Elkiz Ekber, kız otağında üzləşdiyi natəmizliyi karşısında şok geçirir. Her tarafdan kir yağır. Bu divarın çirkin var. Burada güllər açacağım mənim izimə. Xanımların otağındakı bura. Ama mən əksini gördüm. Oğlanların otağı təmizdir, səliqəlidir, nəinki sizin otaq. Mən köhnədən danışıram. Köhnəlik başqadır. O da düzdür problemdir. Ama mən hal-hazırda təmizliyindən danışıram. Mən bir şey deyim de size. Mən təmizliyim. Mən bura gələndə işlətçi, tamaşatçı. Deyin gezim təmizləyəcəm. Özəl mənim gülürdülər. Niyə? Qapını əlimə əsir alıb silirdim. Ama sonra yaxından baxdım ki, bak, qapı özü artık bozarıb. Yani çirkli deyil. Onda çox olanların əl işidir. Hər əsəbləşən bura yumruq vurub qırır. Çaydan gördüyümüz kimi əzir. Ümumiyyətlə bizim otağımız təmiz olar. Ama bizim otağımızı çirkləndirir oğlanların özüdür. Çok çirkinli otağ olsun. Hiç ben bu otağı kızlara yaraştırmadım. Hiç. Ve çok bir necə xəyal qırıqlığına uğradım. Mesela ne et bak. Köhnü olsun. Bilirəm, siz başa düşürüm ama mümkün değil de. Siz razılaşırsınız. Tamam, yaxşı. Onu da başa düşürüm. Gəlin buraya bak. İndi ben deyirəm ki, sonra da incəz. Tabi bilirəm, incəcəz benden incəcəz. Gəlin siz zəhmət olun. Siz çekin daha. Siz gəlin xanımla, gəlin buraya. Siz xanımsınız. Bu otaq da sizin otağınızdır. Gör ne kadar vaxt, ne kadar müddet siz bu otaqda yaşamalısınız. Sen Allah'ını göz. Kamerayı görürsen çekinmem. Ha, göstereyim. Bu ne? Bir yağmur çıvır. Ey Gizmen, bu Allah'a and olsun ki ben silirim. İki dəqiqə baxın gelir bu gündən. Pisti. Orada açılıb tütüstü. Ne ki orada bizim yüzümüzü görsəsiniz. Biz elasyonla silirik her gece yüzümüzü yatanda. Pamuğu görsəsiniz korkarsınız. Qatararımız, hamısı histi. Ben rayonda yaşamak çok çətin bir şey. Ben bir de şunu görüyorum. Siz indi bunlardan yaşda bilmirəm de. Hə, böyüm, böyüm. Bura çok bərbat verir. Yine de bak görsə ayağı yalan gəlirsiniz siz. Bu ziyan. Yok, damaşlık giyinir o evde. Damaşlık giyin, ev yok, tamam giyin. Yok, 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 bu otağ bizim çirkin çirkinlidir. Tamaşaçı mesela çünkü bilirsiniz bu siz bir burada sakinsiz artık. Yani bunu sizin için yaradığı var ve buranın temizliği size ait olan bir meseledir. Çok berbat ve gerçekten bu otağ. Temizliğe göre diyorsunuz. Silmişsiniz bir buranı siz. Onların gətirdikləri bütün səbəbləri Elgiz Əkbər bəhanə kimi qəbul edir. Burada insan xəstələnir, ayağımıza yara düşə bilər, bədənimizə yara düşə bilər. Elgiz bizi utandırmıyor. Həm də yox, mən də olanı deyirəm. Dur, mən cəmaatla bir baxar deyək ki, həcəm. Biz onu açırıq, oradan... Başa düşdüm, kız dedi mənə. Bütün her şeyin üstündür. Bax, indi bir də sizin eviniz deyil ki, kənd yerləri oldu da. Mən çox getmişəm kənd yerlərində. Bayaq bir elisi də oraya danışdım. Bir tarixçi, bir ailənin tarixçisini danışdım, ama kıza danışdım. Onların da evlərində. Tam səmimi sözümdə. Bax, belə soba var idi, onlar da odundan işlədirdilər. Evdə odun peşindən, qazından sobasını istifadə edirdilər. Gül, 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 tərtəmiz. İstəsəz siz bunu yaradarsınız valla. İstəsəz siz burada ideal təmizlik yaradarsınız. Demək ki siz, bilmirəm mən valla. Ayıb ki, o çarik, indi yaxşıdır ki, indi bu belə olub da yaxşı bunu başa düşdü. Bu qabın üstü, onun qapağını edir, yerə qoymuşsa ayağım ab. Bu nədir bu şey? Bu nədir? O, atılmalı bir şey. O sadəcə qazlara verəcək. Ha, pardon, verin da. Sonra bu qazın hissini çıxartmaq. Bu rəngi bülün bilir. Bak bunu aparıb biliriz sizə. Bak bunu da yenə verin. Bayırda, qəşək qəşək. Eləyirik. Evinizə də qonaq gəlir. Allah bilir, bir daha şey gələcəm. Ömründə bir dəfə sizə qonaq gəlirəm. Ama sizin bu səliqəsizliyiniz məni çalış. Baxır, aç, baxır. Sən Allah açma. Duxumuzu neyi dəyişəcək? Hələ bu ən az gələn üstüdür. Ya var onun tüsüsü bütün qaraldı. Orada mən sizə bir söz deyim. Bu sobanın özündə problem var. Var. Bu belə məsəl üçün tüsünü içəri verməlidir. Bura parçıq buraxır. Mən özümü səbəb istəyirəm. Bu xarici qonaqla gələrdim deyərdim gələk fermaya. Orada bizim xanımlar yaşayır belə. Gələrdik, girərdik biz bura. Mən utanardım, xəcalət çəkərdim. Deyərdim, aa,
Bu ne? Valla çok üzülürdüm ben. Eğizmem, hala gördüğünüz en təmiz buna variantı şey, bu buna. Hala buranın en təmiz variantı budur. Yaxşı, niye görürüz? Bak sizin paltarınız, əyiniz tərtəmizdir. Toptanız da tərtəmizdir. Özünüzə demək ki, baxırsınız. Saçınız daranır, ondan sonra düzəm. İndi valla, mən gedəndən sonra yarın incəyəcəksin mən. Deyəcəksin, Elgiz bəyə baxı. Gəldi, bizi tənqid elədi ondan sonra. Valla, mən demək, o dediklərim sizin xeyrinizdədir. Siz, gələcəkdə də belə şeylərə fikir verəsiniz. Hələniz bir ailənin xanımı olacaqsınız inşallah. Məsəl üçün, həyat yoldaşlarımız ola bilər ki, tələbkar ola bilər. Yəni ki, bu təmizkar olmaq bu insanın canında olan bir şeydir. İnsan istəsə hər şeyə qadirdir. Görürsünüz? Camaq çıxır kosmosda özü üçün bir şərait yaradır. Biz bir dənə fermada özümüz üçün. Bax. Ləkən yox, hörümçək torda bak, onu da bək, onu da, o nədir bəs, ona nə deyirsiniz, hörümçək torda bak, şey, yalan deyirsiniz, siz silməmişsiniz onu, niyə mənə Allah'ınlığa çalışırsınız, bu hər hörümçək, hörümçək bəyəm, gündə gündə tor bulur. O hörümçək demək istərdi. Necə hörümçək? Hanım mənim yüzümdə dəyənim ki, bu hissdir. Mən hörümçək torunu hiss tanımıram. Hər iki hissdir. Hər iki hissdir. Hələ qəbul edeyim. Yaxşı, sizə sərf edərdim, onu edeyim, mənə otağında. Düzdür. Bunu getirip koymuşsunuz evin. Kurumak. Hele oğlanların özleri koyup ki kurusunlar. Kurusun. Siz de bizim... cazı vermeyin. Olmadı. Da yazımız geldi. Oğlanların adı evet, otağı. Elgiz Bey, oğlanların adı diye oğlan otağı. Bütün günü buradadılar, girip çıxırlar. Bütün günü girip çıxırlar. Koyun da sizde. Ve onu mu temizleyebilirdiniz? Onun çirkine bak. Alın içerim ki 6-7 aydı. O qaba bir dənə xanımın əli dəyir. Mən alın içə bilərəm. Yok yok yok. Kız gelmişti bizde ayda. O geçen yumuşdu onlara. Təzəlicə. Yox, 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 təzəlicə. Tez getdim. Yazım gəlmir, əksini mən sizə qarşı biraz yüksəldim, üstə oldum sizə qarşı ki... Bir şey deyim də, oğlanların otağı bizdə olaydı, ya da bizim də otağımız oğlan otağı kimi olardı. İnanın ki, bizim otaq hep doğrudan təmiz olardı. Demek ki siz bunu şəraitlə əlaqələndirirsiniz. Onun sizə xəbər yayırsınız siz. Ona baxın. Yox, onu deyir. Qoyuruq stolumuz yoxdur da bizim. Bu yeri qoymuruq ki, bir şey gəzir, onu qoyuruq hündürdə qalsın.